Axşamınız xeyir olsun, hörmətli izləyicilər. Günün yekun xəbər buraxılışını təqdim edirik. Studiyada Yenilmar Məmmədidir. Başlayaq anonslardan. Exit poll keçirmək üçün müraciət edən təşkilatlar açıqlandı. Məzahir Pənahov prezident seçkilərindən danışdı. Polis durdu, maşından düşə bilmir. Qazaxda 13 yaşlı yeniyetmə Qızılcadan dünyasını dəyişdi. Gecə səhər edəm çöldə qalmışıq. Evi yanan 11 ailənin taliyi necə olacaq? İndi isə daha ətraflı. Növbədən kənar prezident seçkilərində exit poll keçirmək üçün akreditasiya ilə bağlı Mərkəzi Seçki Komissiyasına sənədlərini təqdim edən təşkilatların sayı məlum olub. Bu barədə qurum sədri Məzahir Pənahov məlumat verib. Exit poll səs vermə günü exit poll aparmaq məqsədi ilə Mərkəzi Seçki Komissiyasına 3 müraciət olubdur. Bunlardan biri vətəndaşların əmək hüquqlarını müdafiə liqasıdır. Bunlar Amerika Birleşmiş Ştatlarının olan Oracle Advisor Group'la bir yerdə demək 40 dairədə 500 məntəqədə demək exit poll keçirmək istəyirlər. İkincisi rəy monitoring mərkəzidir. Bunlar 33 dairədə 200 məntəqədə sorğu keçirmək istəyirlər. Üçüncü demək sosioloji tədqiqatlar mərkəzi məhdud məsuliyyətli cəmiyyət elə bilmirsin. 25 dairədə 125 məntəqədə demək sorğu keçirmək istəyirlər. Demək hesab edən bunların təcili araşdırmaq lazımdır. Potensialı nə bir maksimum dərəcədə çalışırıq şərait yaradaq da hamısında. Müdafiə naziri Zakir Həsənov ölkəmizdə rəsmi səfərdə olan Slovakiyanın baş nazirinin müavini və müdafiə naziri Robert Kalinakın rəhbəri etdiyi nümayəndə heyəti ilə görüşüb. Görüşdə iki ölkə arasında hərbi əməkdaşlıq müzakirə olunub. Müdafiə naziri Zakir Həsənov yanvarın 18-də Azərbaycanda rəsmi səfərdə olan Slovakiya baş nazirinin müavini və müdafiə naziri Robert Kalinakın rəhbərlik etdiyi nümayəndə heyəti ilə görüşüb. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Zakir Həsənov vətən müharibəsində qazanılan qələbədən sonra azad edilən ərazilərdə görülən mina təmizləmə və bərpa quruculuq işləri ilə bağlı nümayəndə heyətini məlumatlandırıb. Azərbaycanla Slovakiya arasında hərbi texniki, hərbi təhsil və digər sahələrdə əməkdaşlığın inkişaf etdirilməsinin vacibliyi vurgulanıb. Robert Kalinak regionun ən güclü ordularından biri olan Azərbaycan ordusu ilə qarşılıqlı təcrübə mübadiləsinin inkişaf etdirilməsi, eləcə də müasir döyüş əməliyyatlarının öyrənilməsinin vacibliyini bildirib. Bu cür səfərlərin xüsusi əhəmiyyətə malik olduğu diqqətə çatdırılıb. Sonda Azərbaycanla Slovakiya arasında hərbi sahədə maraq doğuran bir sıra məsələlərə dair geniş fikir mübadiləsi aparılıb. Qərbin tövsiyələri Cənubi Qafqazda sülhün əldə edilməsinə yönəlməyib. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovun sözlərinə görə, xüsusən də Fransa kimi ölkələr özlərinin iştirakı olmadan bağlanan üçtərəfli bəyanatdan sonra regiondakı məsələlərdən kənarda qaldıqlarını hiss etdilər. Bölgənin problemlərini elə buradakı ölkələrin həll etmək təşəbbüsü həzm olunmadı. Lavrov Ermənistanın mövqeyində anlaşılmaz məsələlərin olduğuna diqqət çəkib. Üç tərəfli bəyanat Azərbaycan, Ermənistan və Rusiya liderləri tərəfindən imzalanıb. Orada Fransa prezidenti Emmanuel Macronun imzası yoxdur. Bunu Rusiya Xarici İşlər Naziri Sergey Lavrov yanvarın 18-i keçirdiyi illik mətbuat konferansında deyib. Bildirib ki, Avropalılar və Amerikalılar yalnız üç tərəfli razılaşmalardan irəli gələn məsələlər həyata keçirilməyə başlandıqdan sonra bu prosesi aktiv şəkildə izləməyə, söhbətlərə qatılmağa başladılar. 2022-ci ilin oktyabrında Praqada Makronun iştirakı ilə Rusiyanın və Ukraynanın dəvət olunmadığı sammitdə Ermənistan və Azərbaycan qarşılıqlı olaraq bir-birlərinin ərazi bütövlüyünü tanıdığını və 1991-ci ilin Almatı bəyannaməsinə istinad olunan sənədi imzaladılar. Həmin bəyannaməyə istinad olunan sənədin imzalanması o anlama gəlir ki, Ermənistan Qarabağın Azərbaycan ərazisi olduğunu tanıyıb. Biz belə bir elanın hazırlandığını bilmirdik. Bu fikirlər səsləndirildikdən sonra belə bir qərara gəldik ki, Qarabağın statusu sualı şəxsən Ermənistanın baş naziri Nikol Paşinyan tərəfindən bağlandı. O, Qarabağın Azərbaycanın ərazisi olduğunu bəyan etdi. Sergey Lavrov Ermənistan və Azərbaycan arasında imzalanması gözlənilən sülh müqaviləsindən də danışıb. Əlavə edib ki, rəsmi Bakı barış sazişini Rusiya ərazisində imzalamağa hazırdır.
был подписан мирный договор. Qərbdən olan həmkarların sülh sazişinin yalnız onların ərazisində imzalanmasını istədikləri faktdır. Azərbaycanın sülh sazişini əslində münaqişənin bitməsi və bütün məsələlərin tənzimlənməsi üzrə qarşılıqlı əlaqələr sisteminin qurulması üzrə səylərin başladığı Rusiya ərazisində imzalamağa hazır olması da faktdır. İravanın buna nə qədər hazır olması mənə məlum deyil. Baxmayaraq ki, müvafiq siqnallar Ermənistan paytaxtında çoxdan yığılıb qalıb. Rusiyalı nazir sonda əlavə edib ki, Qərbin tövsiyələri Cənubi Qafqazda sülhün bərqərar olmasına yönəlməyib. Qərb yalnız öz maraqlarından çıxış edir, onlar öz geosiyasi məqsədlərini irəli sürürlər. Baş verənlər belə davam edərsə, yeni münaqişə, hətta yeni müharibə ocağı yaranır deyə bilərik. Pakistanla İran arasında gərginlik səngimir. Pakistan ordusu müharibə vəziyyətinə gətirilib. Hərbiçilər və hərbi texnika səfərbər olunub. İrandan hər hansı təhlükə olduğu anda vaxt itirmədən qarşılıq veriləcəyi xəbərdarlıq edilib. Pakistan rəhbərliyi silahlı qüvvələrin yüksək döyüş hazırlığı vəziyyətinə gətirilməsi haqqında əmr imzalayıb. Bu barədə Reuters agentliyi məlumat yayıb. Qeyd edilib ki, bu qərar İranla münasibətlərin gərginləşməsi fonunda qəbul edilib. Bildirilib ki, rəsmi Tehranın İslamabada qarşı istənilən avanturasına sərt cavab veriləcək. Bu arada Pakistanın müvəqqəti hökumətinin başnaziri Ənvar Ulhaq Kakar Davosda keçirilən Dünya İqtisadi Forumunda iştirakını yarımçıq qoyub və İslamabada qayıdıb. Bu barədə xarici media məlumat yayıb. Qeyd edilib ki, başnazir sərhəddə vəziyyətin gərginləşdiyi üçün təcili olaraq vətəninə qayıtmaq qərarına gəlib. İran isə Pakistanın Tehrandakı müvəqqəti işlər vəkilindən izahat tələb edib. Ölkənin Xarici İşlər Nazirliyi diplomatı Pakistan Hərbi Hava Qüvvələrinin İranın Sistan və Bəlucistan əyalətinə avia zərbələrin indirilməsinə aydınlıq gətirməsi üçün nazirliyə dəvət edib. Rəsmi İslamabad isə bildirir ki, Pakistan yanvarın 18-də sözü gedən ərazilərdə yaşayış yerlərini deyil, terrorçuların mövqeyini bombalayıb. Bu arada Türkiyə Pakistanla İran arasında vasitəçilik təklif edib. Ölkənin Xarici İşlər Nazirliyindən bildirilib ki, rəsmi Ankara Tehran və İslamabad arasında yaranan gərginlikdən narahatdır. Bəyanatda qeyd olunub ki, Türkiyə problemin BMT prinsipləri əsasında, ölkələrin ərazi bütövlüyü və suverenliyi əsasında həllinin vacib olduğuna inanır. Rəsmi Ankara tərəfləri dialoqa çağıraraq Türkiyənin prosesə töhfə verməyə hazır olduğunu bildirib. Xatırladaq ki, Pakistan İranla sərhədyanı ərazidə antiterror əməliyyatı həyata keçirib. Bu barədə ölkənin Xarici İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Qeyd edilib ki, əməliyyat çərçivəsində İranın Sistan və Bəlucistan əyalətinin Siravan rayonunda yerləşən terrorçu sığınacaqlarına zərbələr endirilib. Hava hücumlarının yüksək koordinasiyalı və dəqiq hədəflənmiş olduğu qeyd edilib. Bildirilib ki, həyata keçirilən Marqbar Sarmakar kod adlı əməliyyatda bir neçə terrorçu məhv edilib. Reuters agentliyinin məlumatına görə Pakistanın hərbi hava qüvvələrinin təyyarələri gecə İranda hədəflərə zərbə endirmək üçün ölkənin hava məkanına daxil olub. Hücumdan sonra isə Pakistan ərazisinə geri dönüb. Əməliyyatda neçə təyyarədən istifadə olunduğu açıqlanmayıb. İran mediası isə Sistan və Bəlucistan əyalətinin Siravan rayonu yaxınlığında baş verən partlayışlarda azı 9 nəfərin öldüyünü bildirib. Həlak olanlar arasında qadınların və uşaqların da olduğu vurğulanıb. Davam edirik. Sumqayıtda Texniki Kollecin yataqxanasında baş verən yanğından sonra 11 ailə evsiz, eşiksiz qalıb. 8 aylıq körpəsi ilə çöldə qalan kim, qohum qardaşın qapısını döyməyə ürək etməyən kim. Bir söz, aqibətlər yaxşı deyil. Sakinlər deyir ki, aidiyyat qurumlar onları gəlib qeydiyyata götürür. Amma əvvəlcə bu soyuqda bizi bir dam altında yerləşdirsinlər, sonra yaz pozu ilə məşğul olarlar. Yan var ay, adam aldı elimden, indi de evim yan. Yüreğim yanmıştı ay Allah, evimi de yandırdın Allah. Dillerim gitmişti Allah, elimi demeyi. Allah her şeyim yanıp Allah, biz ne kadar. Yanvarın 17-ci axşam saatlarında Sumqayıt Texniki Kollecin yataqxanasında yanğın baş verib. Yanğın nəticəsində 11 ailə təxliyə edilib. Yaranan vəziyyət isə göz qabağındadır. Bak o düşdü, gör neçə ailə, hamımızın evi yanıb kül olub. Bak gecə səhərəcəm çöldə qalmışıq. Gedəsi yerimizdə yoxdur. Kimin evinə gedək sığışaq, neçə nəfərik. Qarabağ qazisiyəm, birinci vətən müharibəsinin. Dünən çox pis, dəhşətli bir hadisə oldu, yanğınla üzləşdik.
qısa qapanmadan baş vermişdi. Əlbizdə deyəsən yanıq izləri. Almışam, düzdür. İnsanlar təxir eləyəndə, yəni ki, əl attıq ki, o düşməsin də başlarına zanlı. Bizə dedilər ki, sizə hər cər köməkliyə eləyəcək, yanan əşyalarınızı da verəcək, sizi evlə də təmin eləyəcək. Necə lazımdır, yazdılar, götürdülər bizə də, söz veriblər. Dünən saat 11-in yarısından burada yanıb, bütün əşyalarımız yanıb, hər şey də yanıb, bu deyib göz qabağında da hamısı. Körpə uşaqla, körpə nəvəmlə, 8 aylıq nəvəmlə hamımız bu deyib çöldə. Hələ bir nəfə bizimlə maraqlanıb, deməyib ki, gecədindən bütün bu ailə hamısı qalıb çöllərdə. İçəridə yazıb pozurlar, əşyə yazırlar hələ. Hələ məni bir yerləşdir, qoy mən bu soyuqda qalmayayım, uşaqla böyünə çöldə qalmış. Yanğın barədə məlumat daxil olduqdan dərhal sonra qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin Aidiyyəti Struktur Bölməsinin rəhbər şəxsləri hadisə yerinə yollanıblar. İlkin araşdırma nəticəsində 11 məcburi köçkün ailəsinin müvəqqəti məskunlaşdığı yaşayış sahəsinə ziyan dəydiyi müəyyən edilib. Hazırda Dövlət Komitəsinin rəhbərliyi hadisə yerindədir, siyahıya alınma aparılır, müvafiq tədbirlər görüləcək. Yanğının baş vermə səbəbləri Fövqəladə Hallar Nazirliyi tərəfindən araşdırılır, dəymiş ziyan müəyyənləşdirilir. Fövqəladə Hallar Nazirliyinin araşdırmasından sonra yekun rəy veriləcək, onun əsasında da müvafiq hüquqi addımlar atılacaq. Qazaxda isə 13 yaşlı Nəzirin Qızılcanın qurbanı olub. Ailəsi onu xəstəxanaya çatdırıb, ümid ediblər ki, səhhəti yaxşılaşar, lakin vəziyyəti daha da ağırlaşıb. Bakıya gətirmək qərarına gəliblər, amma paytaxta çatanda Nəzirin artıq dünyasını dəyişib. Qazaxda 13 yaşlı yeni yetmə Qızılcadan dünyasını dəyişib. Rayonun Hüseynbəyli kənd sakini Nəzirin Şabanzadə Qazax rayon mərkəzi xəstəxanasına aparılıb. 11 axşamına görə uşaqda başqa istər oldu. 12-si tez günorta da aparıq həkimədən. Həkim dedi ki, birinci can həkim, öz həkimə aparıq, sonra skoraya aparıq. Sonra aparıq oraya, orada da dedi ki, bunu geliştirir. Evdə malicə aldığı müddətdə səbdi, uşaq evində otağında da. İçkırağa da çıxmış. Uşaq da danışa-danışa getdi. Danışırdı mı? Danışırdı. Getdi, deyib, polis durdu, maşından düşə bilmir. Düşülürlər. Yoluxduğu gündən bir həftə zat keçdi. Çünki rahat səhvdir. Rahat qızdırma ilə səhvdir. Təmiz qızdırması qayıtdı, səhvciyi qayıtdı. Ondan sonra bir gündə yaxşı oldu, ondan sonra sus düşdü. Sus durub yatırdı, yarı göz baxırdı. Sistem zat qoşuldu. İğne derman olurdu, hiçbir xeyir olmadı. Apardıq. Gəncədə də hiçbir xeyir olmadı. Yəni, orada da macə aldı. Orada da yaxşı olmadı. Dedi ki, ümit yeri Bakı olar bəlkə. Bakıyı çatanda elə orada keçindi. Şabanzadə Nəzirin Fərux qızı 12 yanvar 2024-cü ildə ağır vəziyyətdə Qazax rayon mərkəzi xəstəxananın təcili yardım bölməsinə gətirilib, yerləşdirilib. Xəstə daxil olarkən bütün yardımlar və müayinələr aparılmışdır. Məlum oldu ki, xəstənin vəziyyəti xeyli ağırdır. Bir neçə mütəxəssis çağırıb xəstə ətraflı dəyərləndirildikdən sonra xəstə üçün artıq təxliyə işlərinə başladıq. 13 yanvar 2024-cü ildə xəstə Gəncə şəhər xəstəxanasına təxliyə olundu. Ailə bildirir ki, Nəzirindən əvvəl 10 yaşlı qardaşı Əmrah da Qızılcaya yoluxub, amma o xəstəliyi normal keçirib. Qeyd eləyək ki, 7-ci sinif şagirdi olan Nəzirin yanvarın 16-sında Hüseynbəyli kənd qəbirsanlığında dəfn olunub. Bazarlarda mövsümə uyğun olmayan proseslər baş verir. Yayda pomidorun qiyməti niyə aşağı düşmür deyirdik, əksinə, qışda bu tərəvəz ucuzlaşıb. Səbəb isə bolluqdur deyirlər. Pomidor neçə verirsiniz? Pomidor manata, 1 manat. Pomidor bu oldu. Hələ 80 qəpiyə dolar arada. Pomidor 1 manat. Yay qiymətinə. Qiymət münasibdir, məhsul da boldur. 1.50, 1.30, 1.40 dəyişir də. Ötən il bu vaxtla necə idi qiymətlər? 3, 3.50, 4. Qışdır, mövsümü deyil. Amma əvvəlki illərlə müqayisədə pomidorun ucuzlaşması müşahidə edilir. Satıcılar qiymətin aşağı düşməsini məhsulun bol olması ilə əlaqələndirirlər. Lakin bazarda hər qiymətə pomidora rast gəlmək mümkündür. Bunlar zirə pomidorudur. Bunlar 2 manat 90 qəpikdir. Bunlar bu da zirənindir, rozvudur. Bunlar da 2 manat 40 qəpikdir. O da zirənindir, 2 manat 40 qəpikdir. İndi əvvəlkinə bayram ərfəsində bahalaşmışdı, indi düşüb aşağı, qiymətlər indi aşağıdır. Pomidor bax, 1.50-yə də var, 3-ə də var, 3.50-yə də var. Qiymət fərqi nə ilə bağlıdır? Qazaq pomidorları
her kıymete var. Yerli pomidorlar da Zirənin, Bakının pomidorları da bahalı olurlar. Ötən il neçədir bu vaxtlar pomidor? Ötən il bu vaxtlar nisbətən daha bahaydı. Bu il ucuzluqdur. Ucuzlaşmanın səbəbi nədir? Məhsulun bol olmağıdır. İqtisadçı Xalid Kərimli isə satıcılarla razılaşmır. Deyir ki, pomidorun ucuzlaşması bolluqla bağlı deyil. Çünki ölkədə pomidor istehsalında ciddi artım müşahidə edilmir. Qeyri mövsümdə bazara məhsul parniklərdən göndərilir. Parniklər istehsal elədiyi məhsulu iki istiqamətdə realizasiya edirlər. Ya daxili bazara çıxarırlar və yaxud da ixraca, əsasən də MDB məkanında Rusiya və Belarusiya və digər MDB ölkələrinə ixraca həyata keçirilir. Təbii ki, qəfildən birdən-birə məhsul istehsalında bolluq yaranmır, amma xarici bazara çıxarılıb-çıxarılmamasında müxtəlif maneələr ola bilər. Bu zaman daxili bazara daha çox məhsul çıxarılır və daxili bazara da daha çox məhsul çıxarılanda avtomatik olaraq əhalinin alıcılıq qabiliyyəti də məhdud olduğuna görə məhsulların kütləvi bazara çıxarılması qiymətin aşağı düşməsinə gətirib çıxarır. Yəni bunun başqa bir səbəbi yoxdur, çünki ölkədə pomidor istehsalında kəskin artım müşahidə edilmir. Qeyd edək ki, Dövlət Gömrük Komitəsinin məlumatına görə 2022-ci ilə müqayisədə 2023-cü ildə pomidor ixracının həcmi 0,6, dəyəri isə 3,135% azalıb. Düz qapıların ağzında bina tikirlər. Yasamalda Seyfəddin Dağlı küçəsində MTK tikinti ilə yanaşı yerləşən həyət evlərinin sakinlərinin gününü qara edib. Səhər saat 8 olmamış yaranan səs-küy insanlar necə deyərlər zara gətirib. Əməkdaşlarımız söz gedən ərazi olub, vəziyyəti işıqlandırıblar. Yasamar rayonu Seyfəddin Dağlı küçəsində köhnə həyət evləri sökülür, yerinə çox mərtəbəli bina tikilir. Sakinlərin də şikayəti məhz bu tikinti şirkətindəndir. Bu şirkət deməli gəlib söküntünə məşğuldur. Gördüyünüz binaların yerində məhəllədə qonşularımız yaşayırdı, onları köçürdübilər. Bizə gəlib satanda bunları bilməm indi, bura hələ tələsik lazım deyil, yoxsa necədirsə vəziyyət, hələ bizi köçürtmürlər. Köçürtmürlər, ancaq gördüyünüz kimi vəziyyəti nə günə qoyublar, bizi çox çətin vəziyyətə salıblar, dözülməz vəziyyətə. Olur ki, məsələn, işləyirlər burada, işıq xəttini kəsirlər, qaz xəttini kəsirlər, düzdür. Tezliklə də bərpa eləyirlər, ancaq yenə də bir neçə saat ərzində, məsələn, onun da ayrılma rahatlığı var. Yasmağa da qoymurlar adamı. Dağ duruq, dağ duruq, danqı duruq, danqı. Adam beyni laxlayır. Saat 8-in yarısından başlayır axşamaca. Axşamdan səhərə qədər. Hələ bu ərazini sökürlər, bir kərəmli söksünlər. Zaman susun geçsin. Bir balaca aşağıdan sökürlər, bir balaca ortadan sökürlər, bir balaca bu yanına. Hələ bir kərəmli sökürlər, bizim də canımız rahat olsun, gedirik başımıza çağıra qılaq da. Belə olmazaq. Köçməyən sakinlərlə, dəfələrlə danışıqlar aparılır, müvafiq razılaşmaya uyğun olmayan istəklər, tələblər irəli sürülür müəyyən sakinlər tərəfindən. Onlara da izahat verilir ki, burada ərazidə mövcud kvadratın, mövcud sahənin üzərinə əlavə 20% və daha çox faiz əlavə olunur. Təmirli mənzillə və kira haqları ilə təmin olunurlar sakinlər. Yəqin ki, gələn il biz tikinti quraşdırma işlərini bitirib, sakinləri öz müvafiq mənzillərinə köçürdəcək. Bu işləri apararkən tikinti norm və prinsiplərinə, tikinti normativlərinə, təhlükəsizlik qaydalarına düzgün riayət olunur. Belə hörmətli izləyicilər, daha bir buraxılışımızın sonuna gəldi çatdıq. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace peyki vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekom və Citynet də 10-cu, Connectivity-də 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda bizə baxa bilərsiniz. Növbəti buraxılışlarda görüşmək ümidi ilə sağ olun, gecəniz xeyirə qalsın.